Yanvarın 26-sında Rusiya hərbi qüvvələri Ukrayna ərazisinə 70 raket atıb. Bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının son məlumatında deyilir. Qeyd olunur ki, Rusiya tərəfi 44 aviazərbə indirib. Onlardan 18-i Şahid 136 dronları vasitəsilə törədilib. Baş Qərargah bütün kamikadze dronların vurulduğunu bildirib. Ümumilikdə 70 raketdən 47-si vurulub. Ukrayna Prezidenti Volodymyr Zelenski də ənənəvi video müraciətində yanvarın 26-sında ölkə ərazisinə edilən kütləvi hücumlarla bağlı danışıb. O bildirib ki, Ukraynaya göndərilmiş hava hücumundan müdafiə sistemləri sayəsində raket və dronların əksəriyyətini vurmaq mümkün olub. Zelenski yüzlərlə insanın həyatının xilas edildiyini qeyd edib. Ukrayna Prezidenti tank tədarükü ilə də bağlı məsələyə toxunub. Onun sözlərinə görə, Kanadanın Ukraynaya tank göndərməyə hazır olan ölkələrə qoşulması ilə tank koalisiyasına daxil olan qərb dövlətlərinin sayı 12-yə çatıb. Dövlət başçısı Ukraynaya lazımi müdafiə vasitələrinin göndərilməsini sürətləndirən ölkələrə minnətdarlığını bildirib. Atom Enerjisi üzrə Beynəlxalq Agentliyi isə Zaporojye Atom Elektrik Stansiyası yaxınlığında güclü partlayışlarla bağlı narahatlığını ifadə edib. Qurumun açıqlamasında deyilir ki, bu sözü gedən obyekt yaxınlığında hərbi əməliyyatların getdiyindən xəbər verir. Agentlik ekspertlərinin məlumatına görə partlayışların bəzisi stansiyadan bir qədər aralı, bir qismi isə daha yaxın ərazidə qeydə alınıb. Atom Enerjisi üzrə Beynəlxalq Agentliyi son vaxtlar demək olar ki, hər gün belə halların baş verdiyini bildirir. Yaranmış vəziyyətlə əlaqədar qurumun rəhbəri Rafael Grossi bir daha stansiya ətrafında təhlükəsizlik zonasının yaradılmasına çağırış edib. Fərda Abbasova, ATV Xəbər.